İkinci səfərbərlik dalğasının necə olacağını mən bilmirəm, amma əminəm ki, birincisindən daha ciddi, daha sərt tədbirlərlə insanları səfərbərliyə cəlb edəcəklər. Bu da artıq açıq bir proqnozdur. Mənə elə gəlir ki, ya bugün, ya sabah, ya da ilərki aylarda bu həyata keçəcək. Onun üçün mütləq şəkildə səfərbərlik gözlənilir. Artıq bu yaz aylarında mı olacaq, yay aylarında olacaq bilmirəm. Buradakı azərbaycanlıları da buradan xəbərdarlığımızı eləyək. Əgər yaş həddi səfərbərlik yaşına uyğun gəlirsə, mütləq şəkildə Rusiyanı tərk edib başqa ölkələrə getsinlər. Mümkün olduğu qədər səfərbirlikdən imtina eləsinlər və yaxud Rusların öz ölkənin vətəndaşlarının örneğini, nümunəsini alsınlar, ölkəni bir şəkildə tərk eləsinlər. Onlar nə edirlər? Yax Gürcüstana gəlirlər, yax Qazaxıstana, yax Manqolustana, yəni Rusiya ilə sərhədli olan bütün ölkələrə qaçmağa çalışırlar. Niyə? Çünki Avropa öz sərhədlərini bağlayıb, Avropadan dünyaya açılış yoxdur. Onun üçün mən bizim orada yaşayan soydaşlarımıza məsləhət görərdim ki, mümkün olduğu qədər səfərbirlikdən imtina eləsinlər. Əgər o imkan yoxdursa, yəni gəlib evə qapının qarşısında hərbi komissarlığın adamı dayanıbsa, ölkəni tərk etmək ən yaxşı çıxış yolu olar. Thank you.